Gəncə şəhər Baş Polis İdarəsinin Nizami Rayon Polis İdarəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində şəhər ərazisində uğurlu hadisələri törədən şəxs saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupundan verilən məlumata görə aparılan araşdırmalarla müəyyən edilib ki, Gəncə şəhər sakini əvvəllər məhkum olunmuş 35 yaşlı Elşad İbrahimov may ayının 21-də şəhər ərazisində vətəndaşa məxsus fərdi yaşayış evindən ümumilikdə 10.140 manat dəyərində müxtəlif qızıl, zinət və məişət əşyalarını uğurlayıb. Polis əməkdaşları tərəfindən keçirilən təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində uğurlu hadisəsini törətməkdə şübhəli bilinən, əvvəllər cinayət məcəlləsinin müxtəlif maddələri ilə məhkum olunmuş Gəncə şəhər sakini Elşad İbrahimov maddi sübutlarla saxlanılaraq istintaqa təhvil verilib. Qeyd edək ki, faktla bağlı Gəncə şəhər Baş Polis İdarəsinin İstintaq və Tədqiqat İdarəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.